44 günlük vətən müharibəmiz dövründə Azərbaycan həqiqətlərinə göz yuman Avropa mediası və onların erməni havadarları yenə də iş başındadılar. İkinci Qarabağ müharibəmiz zamanı Azərbaycanın haqq mübarizəsinə qeyri-adekvat mövqe ilə yanaşan Qərb mediasına öncülüyü həm də Niderland mediası edirdi. Niderlandda yaşayan Azərbaycanlılar və diaspora fəalları 44 günlük vətən müharibəmizdə həm Avropadakı erməni lobbisi ilə, həm də Qərb mediası ilə mübarizə apardılar. İkinci Qarabağ müharibəmiz qələbə ilə bitsə də, informasiya mübarizəmiz hələ də davam edir. Bu mübarizədə ən fəal iştirak edənlər isə Avropadakı Azərbaycan gəncləridir. Anti-Azərbaycan ritorikası bu Niderland mətbuatında hələ də davam edir. Müharibə dövründə də eyni idi. İndi də təəssüflər olsun ki, hələ də bu davam edir. Məsəl üçün müharibə dövründə biz NOS əlaqə saxladı bizimlə və bizim gənclərdə müsahibə almaq istədi və biz müsahibəmizi verdik. Ancaq onlar gördülər ki, və ermənilərdən də müsahibə aldılar, ancaq gördülər ki, ermənilərin müsahibəsi heç də onların belə deyək də bu siyasətinə uyğun deyil. Ona görə onlar onu yayımlamamaq qərarına gəldilər və daha sonra dəyişdilər. Bu da halbuki bu da bir növ yəni azad mətbuata qarşıdır da, çünki müsahibə alınmışdı, müsahibə artıq yayımlanmalı idi. Yəni, bu təbii ki, xoş deyildi və digər televiziyada da görürdük, qəzetlərdə də görürdük, sosial şəbəkələrdə də görürdük ki, negatif yazılar olur Azərbaycanlara qarşı, ümumiyyətlə Azərbaycan həmçinin də bu siyasətinə qarşı. Gənclər burada əsasən təbii ki, sosial şəbəkələr üzərindən daha çox mübarizə apardı. Ondan əlavə biz özümüz Facebookda bir səhifə də açdıq Holland dilində, yerli dildə və çalışırdıq orada Qarabağ həqiqətlərini belə deyək paylaşaq, hətta onu reklama da qoymuşduq, yayımlayırdıq. Təbii ki, bunun müsbət və mənfi rəylər də gəlirdi ki, ən çox təbii ki, bu ermənilərdən idi ki, hə, kim sizi maliyyələşdirir, niyə bu şey burada siyasət açırsınız və s. və laxır. Halbuki, yəni onlar daha pisin eləyirdi və biz daha həqiqəti çatdırmağa çalışırdıq. Paralel olaraq da parlamentin önündə, yəni biz də burada yaşayan digər Azərbaycanlılar da, yəni davamlı olaraq parlamentin önündə müəyyən posterlərlə yəni orada dayanmağa, durmağa çalışırdıq ki, bizi görsünlər və bir növ bizim də burada var olduğumuzu hiss etsinlər və bəlkə onda münasibət dəyişər. Qismən dəyişib, o da nəyə görə sırf biz qalib gəlmişik deyə qismən görürük ki, bəzi mətbu qurumlar artıq Azərbaycana tərəf də deyil, neytral mövqədə yanaşırlar, amma ancaq yenə də təsir olsun ki, bəzi Niderland qurumları bir tərəfli mövqə sərgilə, hətta Belçika mətbuatı belə eynidir. Qalibiyyətimizin simvolu olan Hərbi Qənimətlər Muzeyi isə təkcə Ermənistandakı erməniləri deyil, dünyada yaşayan erməniləri bərk narahat etdi. Beləliklə də Niderland mətbuatı yenidən ermənipərəst silsilə yazıların dərcinə başladı. Bu yazılarda açıq-aşkar həm erməni lobbisinin, həm də onların yerli mətbuatdakı havadarlarının Azərbaycanın qələbəsini həzm etməmələri sezilir. Təbii ki, bunları həzm eləmirlər, çünki sırf ermənilərin burada çoxluğu və belə deyək də, əvvəlki aktivliyi və yaxud da mövqələri güclü olduğu üçün onu həzm eləmirlər. Yəni, güya buradakı muzeylərdə dəbilqə yoxdur və yaxud da müharibəni göstərən elementlər yoxdur ki, bütün muzeylərdə var. Elə Niderlandın özündə də olan muzeylərdə, digər Avropa muzeylərində. Yəni, ona görə buna belə bir tərəfli yanaşmaq absurddur və əlbəttə ki, xoş deyil. Buna qarşı, yəni açıq, əsasən ancaq sosial şəbəkələri, yəni haradasa görürsə, bu barədə paylaşımlar görürsə, çalışırıq. Yəni, misal olaraq göstərir ki, biz Avropada da belə nümunələr var və biz onu eyniləşdirməyə çalışırıq ki, Avropada bu mümkündür, bizdə niyə mümkündür? Yəni, bizim yanaşmamız budur və o dəbilqələr hətta o demək deyil ki, bu, belə deyim, öldürülmüş ermənilərin dəbilqələridir. Yox, o, məsəl üçün, ola bilər ki, sadəcə qoyub qaçılmış dəbilqələrdir və yaxud da, məsəl üçün, Azərbaycan ordusu böyük ambarlar ələ keçirmişdi. Ambarlarda yeni dəbilqələr və yeni sursatlar vardı ki, yəni, o, heç kəs deyə bilməz ki, sırf bu öldürülmüş şeydir və buna görə də qeyri-insani rəftar və s. Yəni, bunlar absurddur. Ona yenə deyirəm, Birinci Dünya müharibəsindən bəri bütün muzeylərdə saxlanılır bir xatirə olaraq və bunu pis bir şeylə əsas eləmək doğrudur. İkinci Qarabağ müharibəsindəki qələbəmizi əbədi yaşatmaq bizim mənəvi haqqımızdır. Xatirə Sərdar qızı, Real Avropa Bürosu.